Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız siyasi şərhçisi Azər Qasımovdur. Azər bəy, xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz. Azər bəylə biz son vaxtlar regionda baş verən siyasi proseslər barəsində danışacağıq. Azər bəy, başlayaq Türkiyədən, çünki Türkiyədə çox maraqlı proseslər baş verir. Bildiyiniz kimi, baş nazir istifa verdi və Binəli Yıldırım keçmiş kadrlardan biri baş nazir postunu tutdu. Bununla bağlı nə deyə bilərsiniz? Nə baş verir orada? Buyurun. Əslində, Türkiyədə baş verən klasik bir hər zaman, yəni belə deyə də, şərqdə yerləşən ölkələrdə klasik baş verən proseslərdən birisi baş verir və çox təəssüflər olsun ki, məhz bugün Türkiyədə belə bir proses baş verir. Niyə? Çünki Türkiyə müsülman dünyasından və ümumiyyətlə şərq dünyasında çox fərqli bir ölkə idi və Avropaya yaxın, Avropa dəyərlərinə yaxın. Yəni, Avropa dəyərləri deyəndə biz daha çox demokratiyanı, insan haqqlarını nəzərdə tuturuq. Bəli, bəli. Parlamentar respublikaçılıq, cümhuriyyətçilik ideyaları hər zaman güclü olub Türkiyə və Türkiyə həm Azərbaycan üçün, həm ümumiyyətlə müsülman dünyası üçün bir nümunə olub hər zaman. Seçki mədəniyyəti olan bir ölkə. Bəli, və ilk növbədə seçki mədəniyyəti olan bir ölkə idi Türkiyə. Amma təəssüflər olsun ki, bugün vəziyyət Türkiyədə də dəyişməkdədir. Və klasik dediyim proses nədir? Məsələ burasındadır ki, bir şəxs hakimiyyətə gəlib və bütün səlahiyyətləri öz üzərinə götürdüyü zaman artıq burada cümhuriyyətçilik, artıq burada demokratik prinsiplər, artıq burada seçki institutlarının normal şəkildə işləməsi sual altına düşür və Türkiyədə bugün baş verənlər də budur. Yəni, Ərdoğan artıq Türkiyədə avtoritar bir rejim qurmaqdadır. Əslində, dediyiniz kimi, bir vaxtlar Türkiyə ən azından Azərbaycan üçün həsəd aparlası bir ölkə idi və orada indi baş verənlər ona görə buradakıları da təsir edir və burada da ona görə daha çox diqqət mərkəzində olur və daha çox müzakirə olunur ki, Türkiyədə artıq Azərbaycanlaşma gedir deyirlər. Yəni, belə fikirlər var sosial şəbəkələrdə və artıq demokratiya yolunu deyil, tamam başqa bir yolu seçib və burada Ərdoğanı qınayanlar da var, amma Ərdoğanı haqq qazandıranlar da var. Ərdoğanı qınayanlar bayaq dediyimiz səbəblərdən, amma Ərdoğanı haqq qazandıranlar Türkiyəni bir vəziyyətdən çıxartmaq üçün Ərdoğan bu addımları atır və düzgün yoldadır deyənlər də var. Onlar deyirlər ki, Türkiyə təklənib, Türkiyə tək qalıb və bu Türkiyə digər ölkələrin baskılarını nəzərdə tutmaq üçün Türkiyə çıxış yolunu özünü bu vəziyyətdən qurtarmaq üçün Ərdoğan düzgün siyasət yeridir. Ərdoğan siyasəti barəsində istəyərdim. Buyurun. Əvvəla onu qeyd etmək lazımdır ki, yəni Türkiyədə Ərdoğan hakimiyyətə gəlməmişdən əvvəl Türkiyə NATO-nun üzvü idi. Doğrudur, bugün də Türkiyə NATO-nun üzvü idi. Ərdoğandan əvvəl Türkiyə Avropa Birliyi ilə müəyyən sazişlər imzalamışdı və ilk növbədə də Avropa Birliyinə üzvlüyə, namizədliyə namizəd idi. Yəni, bu sazişlər də imzalanmışdı. Yəni, burada demək ki, Türkiyə təklənib və hər zaman tək olub, bu yanlış bir fikirdir. Ola bilsin ki, və müəyyən mənədə mən bununla razıyam və sizin verilişdə də dəfələrlə bunu demişik ki, Ərdoğanın xarici siyasəti tamamilə yanlış idi və bu son 10-12 il ərzində Türkiyə xarici siyasətində vektorları bir-birinin ardınca dəyişdi. İlk növbədə müsülman dünyasına daha çox reveranslar etməyə başladı. Ondan əvvəl Avropa Birliyi ilə müəyyən münasibətlər qurmağa çalışdı, daha da dərinləşdirməyə çalışdı. Yəni, bunlar da vardı. Sonra siyasətini tamamilə dəyişdi. İndi də sıfır problemindən tamamilə başqa bir ümumiyyətlə bəlli olmayan bir siyasəti həyata keçirilər, buna artıq gəlib çıxıblar. Yəni, sözüm ondadır ki, Türkiyə tək deyildi və heç bir zaman da tək olmayıbdır. Türkiyə hər zaman, məsələn, İsrail kimi güclü bir ölkənin müttəfiqi olub. Türkiyə hər zaman ABŞ-ın bu bölgədə ən önəmli və birinci müttəfiqi olubdur. Türkiyə Avropa Birliyi ilə hər zaman münasibətləri normal olubdur. Düzdür, Türkiyənin öz maraqları var, Avropa Birliyi ilə daxil olan ölkələrin öz maraqları var. O cümlədən də Türkiyə, daha əvvəl də qeyd etdim, Avropa Birliyi ilə üzvlüyə can atırdı, hər zaman istədiyini həyata keçirə bilmirdi. Bu da normaldır.
Yəni ən azı Türkiyə ilə danışırdılar, Türkiyə ilə müəyyən məsələləri müzakirə edirdilər. Ona görə demək ki, Türkiyə təklənib, əgər təklənibsə bu Ərdoğanın yanlış siyasətinin nəticəsidir. İlk növbədə yəni. Ona görə bu yanlışdır. Yəni və Türkiyə təklənibsə və bu iqtidarın dövründə bu baş veribsə, onda demək bu iqtidar getməlidir, başqası gəlməlidir vəziyyəti dəyişmək üçün. Əslində məntiq bunu deyir. Bir də bilirsiniz, sistemi yalnız bir şəxsin üzərinə qurmaq doğru deyil. Doğrudur. Yəni, Ərdoğan Türkiyədə böyük işlər həyata keçirdi və ilk növbədə iqtisadiyyatda ciddi dəyişikliklər etdi. Və bunun nəticəsidir ki, Türkiyə iqtisadiyyatı son illər yüksəliş göstərir və yüksəlməyə doğru gedir. Bunlar hamısı doğru. Amma məsələ burasındadır ki, bir şəxs nə qədər güclü olsa da, nə qədər belə dünya səviyyəli bir siyasətçi olsa da, yəni də ki, müəyyən bir dövrdən sonra hakimiyyətdən getməlidir. O dövrü də biz hər zaman 10 il ərzində nəzərdə tuturuq ki, maksimum 2 müddət bir şəxs hakimiyyətdə olmalıdır. Fərq eləmir, bu baş nazirdir və yaxud prezidentdir. 10-12 il ərzində hakimiyyətdə olub, hakimiyyətdən getməsi məqsədə uyğundur bir şəxsin. Bax, Ərdoğanın ən böyük səhvlərindən birisi də məhz bundan ibarətdir ki, o bunu etmədi. Ərdoğançılarsa deyirlər ki, sizin toxluğunuz, məsələ, ABŞ Türkiyənin müttəfiqidir, İsrail Türkiyənin müttəfiqidir, amma Ərdoğançılar deyirlər ki, yəni onun siyasətini dəstəkləyən siyasi şərhçilər bildirirlər ki, ABŞ sözdə Türkiyənin müttəfiqidir. Türkiyə ona lazım olanda Türkiyənin müttəfiqidir. Amma Türkiyəyə ABŞ lazım olanda biz ondan kifayət qədər və yaxud da ki, digər ölkələrdən kifayət qədər dəstək görə bilmirik. Siz Avropa Birliyindən misal çəkdiniz. Misal üçün, Avropa Birliyinə uzun illərdir ki, Türkiyə can atır. Uzun illərdir ki, siyasətini o səmt yönəldirdi, amma Avropa Birliyi də belə deyək, Türkiyə heç zaman qapısını açmadı, ona üz vermədi və bunun səbəbindən Ərdoğanın artıq bizə Avropa Birliyi də lazım deyil siyasətini yeritdiyini söyləyənlər var. Razılaşdı mı? Xeyr, razılaşmıram. Tamamilə səhvdir. İlk növbədə Türkiyə ilə ABŞ arasında münasibətlərə bir toxuna qısa şəkildə bunun tarixçəsinə. Əslində, ABŞ Türkiyəyə kommunizmlə və kommunistik ideyadan qurtulmaq üçün ciddi yardım göstərmişdi. Vaxtı ilə Marshall doktrini qəbul olunanda, bildiyiniz kimi, orada yalnız Avropa ölkələri deyirdi, ilk növbədə Almaniya deyildi. O cümlədən də orada Türkiyə də var idi. Türkiyə var idi, Yunanistan var idi və indi söhbət Türkiyədən gedir. Yəni, Türkiyə ciddi şəkildə dəstək durdu ABŞ. Və dəstək də ona görə idi ki, Türkiyədə kommunistlər hakimiyyətə gəlməsin. Və əgər bu dəstək olmasaydı, Türkiyə bugün böyük ehtimal tamamilə başqa bir Türkiyə ola bilərdi. Və Ərdoğan kimi siyasətçilər ümumiyyətlə bugün olmaya bilərdi, yeri gəlmişkən. Yəni, tarix başqa cür yazıla bilərdi. Necə yazılacaqdır bunu tam demək çətindir. Amma hər halda bu son 30-40-50 ildə Türkiyənin ciddi uğurları olubdur. Yəni, haradan hara gəlibdir bir ölkə. Bax, ABŞ ilə Türkiyənin münasibətləri ilk növbədə bax, o dönəmdən başlayır, o yardımdan başlayır. Ondan sonra ABŞ həm Rusiyaya qarşı, daha doğrusu SSR-yə qarşı Türkiyə hər zaman dəstək durubdur. Və məsələn, İraqda o hadisələr baş verəndə, yəni İraqa müdaxilə olunduğu zaman Türkiyəyə də müraciət etmişlər ki, yəni siz də bizlə bir koalisiyada olun. Hətta təklif olunmuşdu ki, siz Mosul və Kirkuka öz qoşunlarınızı yeridin, bu prosesdə bizimlə bir yerdə olun. Amma Türkiyə bunu etmədi. İndi bir çətindir. Hansı ki, belə deyək, Kirkukdakilər türkdülər. Türkməndir. Bəli, türkməndirlər. Bəli. Yəni, bax, Türkiyə bunu etmədi. Halbuki ona bu təklif verilmişdi. O cümlədən də Suriya bu hadisələri baş verəndə yenə Türkiyə təkliflər olundu ki, sən quru qoşunlarını yerit Suriyaya, yəni bu prosesdə bizə yardım, o yardımçı ol və yaxud da IŞİD-i demək, qırıcı təyyarələrlə bombala. Amma Türkiyə bundan heç birini eləmədi. Yəni söhbət Ərdoğanın Türkiyəsindən gedir. Yəni, biraz bunu dəqiqləşdim. Türkiyə bunun heç birini etmədi. Və yaxud başqa bir faktı deyim, vaxtı ilə 72-ci ildə səhv etmirəmsə, Bülent Ecevit o zaman baş nazir idi. Türkiyə Kıbrısı işğal etdiyi zaman, yəni oradan bildiyiniz kimi orada müəyyən problemlər var idi. Türk soylu şəxslər orada
mənim genosid etmək meylləri var idi, belə bir istəklər var idi və Türkiyə hökuməti buna müdaxilə etdi. Düzdür, ABŞ bunun əleyhinə çıxdı, aydındır. Avropa Birliyi, Avropa İqtisadi Birliyinin üzvləri olan ölkələr də bunun əleyhinə çıxdılar, sözsüz. Amma bütün bunlara baxmayaraq Türkiyə ilə Avropa, demək, ABŞ arasında münasibətlər hər zaman normal olub və heç bir zaman ABŞ, məsələn, Türkiyə, sən niyə Kuzey Kıbrıs Türk Cumhuriyyətini işğal etmişsən, yəni Kıbrısı iki yerə parçalamışsan, orada bir cumhuriyyət qurmuşsan filan, bunlar heç bir zaman dilə gətirməyibdi demək olur. Demək olar. Halbuki bunu edə bilərdi yeri gəlmişkən. Əlində bütün onun üçün imkanlar var idi. Amma bunu etmədi. Niyə? Çünki Türkiyəni özünə müttəfiq bilirdi. Ona görə yəni bu fikirlər mənimlə gəlir ki, yanlış fikirlərdir. Amma bir məsələni də qeyd edeyim ki, aydın məsələdir ki, Türkiyənin də öz maraqları var və ABŞ-ın da öz maraqları var. Və müəyyən məsələlərdə, dünya siyasətində ola bilsin ki, ABŞ-la Türkiyənin maraqları üst-üstə düşməsin. Bu da normaldır. Sadəcə Erdoğan hökumətinin, hakimiyyətinin ən böyük səhvlərindən birisi də ondan imarətdir ki, ABŞ-la Türkiyə arasında bu dialoqu, normal dialoqu artıq, yəni bu strateji partnerluq üzərində qurulmuş normal dialoqu tamamilə zədələdilər. Erdoğan bu addımlarını sözsüz ki, öz başına atmır, xalqdan dəstək alaraq atır. Ən azından bunu deməyə o əsas verir ki, 3 dönəm ard-arda seçkidə Erdoğan və onun partiyası çox uğurlu nəticələrlə seçkidən keçiblər və uğurlu nəticələr qazanıblar, əldə ediblər, belə deyək. Və əgər xalq, biz sözsüz ki, kənardan baxıb öz fikirlərimiz deyirik, amma xalq onu dəstəkləməsiydi və o ondan güc almasıydı, onun siyasətini dəstəkləməsiydi, yəqin ki, o da onlara getməzdi. Əlbəttə, sözsüz. Yəni, bu xalqın da istəyi ola bilərmi? Amma xalqın istəyi xarici siyasətlə bağlı deyir. Bax, bu çox önəmli məqamdır da. Əslində, belə biz çıxmaz, o xalq xarici siyasətdən bir şey anlamaz. Yəni, düzdür, xalqın içində elə bir şəxslər var ki, akademisyenlər var, akademik çevrələrə yəni daxil olan şəxslər var. Nə bilim, savadlı səviyyəli insanlar çoxdur. İstər Türk xalqı olsun, istəyir başqa bir xalq olsun, fərq eləmir. Amma mediası da bizdən fərqlidir. Bəli, media da elə xalqın bir hissəsi də elə deyir, orada çalışan insanlar. Yəni xalq deyəndə hər biri seçici də elə deyir. Yəni orada ən azından azad media da var. Çıxa bilirlər, danışa bilirlər. Amma bir önəmli məqam var ki, gedib araşdırsanız Erdoğana və AKP-ya səs verənlərin böyük əksəriyyətinin sosial durumunun çox belə deyə də, ortadan aşağı olan insanlardır, böyük əksəriyyətdir, seçicilərdir. Bu da əslində bir nonsensdir Türk siyasətinin, çünki sağ yönümlü bir partiyaya yəni kasıbların gəlib səs verməsi biraz absurddur, amma Türkiyə siyasətində bunlar hər zaman olub, indi də var. Və oradakı seçkinin də nəticəsini şübhə altına qoymağa mümkün deyil, çünki orada bir artıq seçki mədəniyyəti bəli. Sözsüz, yəni sözümü ona gətirirəm ki, insanların həqiqətən də sosial vəziyyəti yaxşılaşmağa doğru gedib, Erdoğanın, yəni AKP-nin hakimiyyətdə olduğu dövrdə iqtisadi vəziyyət daha da yaxşılaşır, biznes üçün daha yaxşı mühit yaranıbdır. Yəni bunlar hamısı olubdur və ilk növbədə də insanlar Erdoğanın məhz bu yöndə, yəni sosial və iqtisadi uğurlu siyasətin nəticəsi olaraq ona gəlib səs veriblər. Yəni ay xarici siyasəti doğrudur və yaxud müttəfiqlərlə daha doğru siyasət yürüdür və məhz buna görə gəlib səs veriblər, bu fikirlə mən razılaşmıram. Mən bunu nəyə görə dedim? Çünki biz hal-hazırda xarici siyasətini müzakirə edirik. Bəli. Bu prizmadan yanaşmağa təklif. Hər halda siz toxundunuz bütün məsələlərə, yəni ziyalı kəsim də var, az salı, belə deyək, az təminatlı insanlar da var orada və toxundunuz ki, ən çox səs verən onlardır. Amma yəni ən azından mən onu demək istəyirdim ki, Erdoğan hələ də sevirlər orada və onun xarici və daxili siyasətini bəlkə də izləmirlər, amma onun özünü sevirlər və onun özünü dəstəklirlər və eyni zamanda onun da partiyasını dəstəklirlər. Başqa bir məsələ. Son dönəmlərdə baş verən proseslərə baxdıqda, Azərbay, biz görürük ki, regionda baş verən proseslərə dünyanın diqqəti daha çox artıb. Buna elə Türkiyə məsələsi də daxildir, buna həm Azərbaycan məsələsi də daxildir, Qarabağ məsələsi də daxildir. Son dönəmlər bu Qarabağla bağlı, ümumiyyətlə, Azərbaycanla qərbin
Qərb rəsmilərinin görüşməsi və yaxud eyni zamanda Türkiyədə baş verənlərə onların münasibəti də maraqlı məsələdir. Nədir indi bu regionun diqqət mərkəzinə gəlməsində səbəb nə ola bilər? Daha çox diqqət mərkəzinə gəlməsində. Sözün açığı, mən bu fikirdən müəyyən mənada razı olsam da, amma onu mən götürəndə razı deyirəm fikrinə. Yəni, mən hesab etmirəm ki, bugün Cənubi Qafqaz bölgəsindən hər halda söhbət gedir də, Qərbin diqqət mərkəzindədir. Mən bu fikirlə razı deyirəm. Mən hesab eləm ki, Suriya problemi hələ həll olunmayıbdır, hələ çözülməyibdir və o problem olaraq qalmaqdadır. Ona görə də əsas məsələ məhz Orta Şərqdə baş verən proseslər və hadisələrdir. Mən hesab edirəm ki, Qərbin diqqətində. Amma Suriya məsələsi qalır, doğru. Tək Suriya deyir, orada Suriyadır, ümumiyyətlə bölgə. Amma bütün o proseslər artıq arxa plana keçib. Artıq onlar barəsində daha çox danışılmır. O qədər də, belə deyək, baş xəbərlərə çevrilmir bu orada olan proseslər. Ola bilsin, Azərbaycanda danışılmır. Amma dünya mediasını açsanız, Wall Street Journal-dan tutmuş, Washington Postuna qədər, CNN-ə qədər, BBC-sinə qədər hamısı ilk növbədə dünya siyasətini deyəndə daha çox elə o bölgəyə diqqətlərini ayırırlar. Gəlin, razılaşaq ki, əvvəlki səviyyədə deyil. Əvvəl daha çox diqqət ola var idi. Bilər, ola bilər, mən yəni bunu mübahisələndirmirəm. Bunun özü bir məsələdir ki, Azərbaycan... Demək istədiyim odur ki, Cənubi Qafqaz bölgəsi o qədər də diqqət mərkəzində olan bir bölgədir. Bəlkə elə bu məsələni, Türkiyə məsələsini və Cənubi Qafqaz məsələsini bir balaca önə çəkməkdə məqsəd həmin məsələləri arxa plana atıb, onların həllini çözmək, öz bildikləri kimi çözmək və gözdən kənar çözmək istəyi ola bilər. Bu regiona marağın artmasını siz deyirsiniz ki, hiss etmirsiniz, eləmi? Hiss etmirəm. Viyana görüşü barəsində nə düşünürsünüz? Viyana görüşü barəsində onu düşünürəm ki... Yeri gəmişən ilə aprelin əvvəlində baş verən proseslərdən... Bəli, əslində Viyana görüşü niyə baş verdi? Yəni, bildiyiniz kimi, artıq neçə aylardır ki, hətta bir ilə yaxındır ki, ümumiyyətlə, Azərbaycanla Ermənistan arasında heç bir kontaktlar olmurdu, heç bir danışıqlar həyata keçirilmirdi. Status quo olduğu kimi qalmışdı və Qarabağ problemini müəyyən mənada demək olar ki, hər kəs unutmuşdu. Amma aprel ayında baş verən hadisələr bunu canlandırdılar. Yəni, yenidən bu proses başladı. Aydındır ki, Minsk qrupu çərçivəsində olmalıydı bu və bu çərçivədə də oldu və Viyanada Azərbaycan prezidenti ilə Ermənistan prezidenti arasında görüş oldu. Amma bundan əvvəl Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatları olmuşdu. Bəli. Aprel ayında 4 günlük ordudakı savaş. Və biz hər birimiz gözləyirdik ki, Azərbaycan diplomatiyası məhz danışıqlarda və ilk növbədə də elə Viyana görüşündə bu 4 günlük uğurlu hərbi əməliyyatların nəticələrini masaya gətirəcək. Yəni, Viyanada danışılan predmetinə çevirəcək. Gözlənti bu idi. Və biz gözləyirdik ki, müəyyən mənada status quo-da nələrsə dəyişəcək. Amma bizim gözləntilərimiz həyata keçmədi. Gördüyünüz kimi, Viyanada heç nə baş vermədi. Və bütün müzakirə olunan mövzular məhz status quo-nun ətrafında olan mövzular idi. Və əslində, mən hesab edirəm ki, müəyyən mənada belə deyək də, keş ki o aprel o hadisələr olmayaydı. Əslində bizim orada diplomatik nöqteyi nəzərdə mən deyirəm, məhz diplomatik, yəni burada ordudan, əskərlərdən söhbət getmir, bizim uğurlardan söhbət getmir. Aydındır ki, hər birinə Allah rəhmət etsin, orada deməli, şəhid olan və yaralanan bu öz yerində. Amma söhbət diplomatiyadan gedirsə, söhbət siyasətdən gedirsə, mən hesab edirəm ki, biz bunu uğura çevirə bilmədik. Heç bir gözlənti yoxdurmu bundan sonra? Çünki belə fikirlər var ki, bir aydan sonra iyun ayında bilirsiniz ki, danışıqlar bir aylıq, yəni tərəflərin, hər iki tərəfin bir fikrə gəlməsi üçün bir ay müddətinə, belə deyək, ertələnib, bir aydan sonra nələrsə, belə deyək, nələrsə nail olacağı gözlənilir. Heç bir gözlənti yoxdur. Mən heç nə gözləmirəm. Mən əksinə hesab edirəm ki, biz Viyanada uğursuzluğa düçar olduq.
bu status quo-da müəyyən nələrsə dəyişməli idi. Ən azı Azərbaycan, deməli Qarabağın ətrafında olan bir neçə rayon Azərbaycana mütləq qaytarılmalı idi və Azərbaycan tərəfi bunun üzərində bütün o siyasəti, diplomatiyasını qurmalı idi. Amma bunu görmədik biz. Hı-hı. Və mən tam bugün əksini görürəm. Və gördüyüm də odur ki, biz Ermənistanı oyatdıq. Hı-hı. Sadəcə Ermənistan bundan sonra biləcək ki, Azərbaycanın ordusu həqiqətən güclüdür. Ona görə də öz tədbirlərini görəcək. Bir, Ermənistan üçün, yəni diplomatik və siyasi nöqtə-nəzərdə manevr üçün imkanlar, şərait yaratdıq biz. Çünki Ermənistan da gördü ki, Rusiya fərqli davrana bilər. Bəli. Əslində, gözləmə mövqeyində ola bilər. Və bu gün, dünən də, o cümlədən bugün də bu mövzu Ermənistan cəmiyyətində ən müzakirə olunan mövzulardan birisidir. Və biz artıq ermənilərə müəyyən mənada, belə deyək də, bütün bu durum haqqında, son illər yaranan bu Saskov durum haqqında bir daha düşünmək imkanı verdik və manevr imkanları verdik. Hı-hı. Və ola bilsin ki, ermənilər bundan sonra vəziyyətə uyğun olaraq fərqli davranacaqlar. Hı-hı. Və mən inanmıram ki, bu bizə müsbət nəsə bir xeyir gətirsin. Hı-hı. Azər Qasımovun fikirlərini eşitdik biz. Regionda baş verən bir çox problemlər barəsində təşəkkürümü bildirirəm Azər bəy gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün. Qonağımız bir daha təkrar edəm, siyasi şərhçi Azər Qasımlı idi. Biz regionda baş verən prosesləri müzakirə edirdik. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.